Yuxuda ördək görmək müsbət hesab olunur. Xəyal alimləri ördək simvolunu xeyirli qonşunun olması ilə əlaqələndirirlər. Tezliklə pul tapacaq xəyalpərəstin onu yoran hər şeydən qurtularaq daxili sıxıntılarından qurtulacağına işarədir. Yuxudakı digər təfərrüatlar yuxunun gedişatına təsir edə bilər. Yuxuda ördək sürüsü görmək real həyatda bolluq və əminamanlıq rəmzi kimi yozulur. Yuxuda ördək tutmaq sürpriz yerdən pulun gələcəyinə işarədir. Yuxuda ördək tutmaq o deməkdir ki, yuxu sahibinin arzularına çatmaq üçün çox çalışacaq. Ördək yuxuları ilə bağlı bütün yozumlar buradadır. Yuxuda ördək görmək yuxu sahibinin özünə yeni iş tapacağına yozulur. Yuxuda ördəklə danışmaq insanın daxili dərdlərinin bitəcəyinə işarədir. Deyirlər ki, kim yuxusunda ördək gəzdirsə, bəxti tapacaq. Yuxuda ördəklə hovuza girib ördəyə üzməyi öyrətmək xəyalpərəstin bütün məqsədlərinə çatacağına işarədir. Yuxuda görülən ördək böyükdürsə, adamın tezliklə hardansa pul tapacağı deyilir. Yuxuda qızıl gövdəli ördək görmək sizi bezdirən hər şeyin sona çatacağına işarədir.